binada hər gün keçən binada sərgi olur. Layihə 31 dekabr Dünya Azərbaycanlılarının Həmrəliyi günü münasibəti ilə reallaşıb. Əzizlərimiz, bu günkü gün münasibəti ilə bütün xalqımızı, bütün iştirak edən sənətkarlarımızı, hamınızı səmimi qəlbdən təbrik edirəm. Bizə dəstək olanlar Xətai Sənət Mərkəzi, Rəssamlar İttifaqı, Yaradıcı Qadınlar Təşkilatı və eyni zamanda Əhalinin Maarifləndirməsindən Mütəxəssislərin Dəstəyi İctimai Birliyidir və biz həmin qurumlara öz dərin minnətdarlığımızı bildiririk ki, bugün biz rəssamların sevincinə bir növ şərik olublar, bizi sevindiriblər. Mən öncədən bayram münasibətlə bütün sənət yoldaşlarımızı, bütün xalqımızı təbrik edirəm. İnşallah gələn ildə bizim uğurlarımız, hər zaman ölkəmizin uğurları, bizim uğurlarımız çox olsun və həmişə bizim ölkəmizdə həmişə bayram olsun, xeyir işlər olsun. Sərgidə 100-dən çox peşəkar və həvəskar rəssamın təsviri sənətin müxtəlif növlərinə aid olan əl işləri nümayiş olunub. Kamal Yaşar, Pərvin Azər, Bakı.